Binəqədi rayon icra hakimiyyəti və Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatının birgə təşəbbüsü ilə ümummilli lider Heydər Əliyevin anım gününə həsr olunmuş dahi adlı tədbir keçirilib. Öncə tədbir iştirakçıları Ulu Öndərin heykəli önünə gül dəstələri qoyublar. Anım tədbirində rayon icra başçısı Elxan Allahverdiyev, millət vəkilləri Azay Quliyev, Kəmaləddin Qafarov və Yeni Azərbaycan Partiyası siyasi şurasının üzvü İradə Hüseynova iştirak ediblər. Tədbirdə çıxış edən rayon icra başçısı Elxan Allahverdiyev bildirib ki, bu gün Azərbaycan Ulu Öndər Heydər Əliyevin qoyduğu uğurlu yolla ölkə başçısı İlham Əliyevin rəhbərliyi altında parlaq sabaha doğru inamla irəliləyir. Məhz onun qoyduğu azərbaycançılıq ideologiyası indi ölkədə fundamental baza rolunu oynayır. Qeyd edək ki, tədbir daha sonra bədii hissə ilə davam edib.